Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəlmisiniz. Bu günlərim mən çox dadlı, ləzzətli, kartoflu, ətli yemək resepti sizlərlə paylaşıram. Yeməyimiz üçün bizə lazımdır 6 ədəd kartof. Kartofun qabığını əvvəlcədən soymuşam. Qabığını soyduğum kartofları rəndənin iri gözündən keçirdirəm. Kartofun hamısını rəndənin iri gözündən keçirdikdən sonra kartofu süzgəcin içərisinə əlavə edib su ilə kartofun nişastasını yuyuram. Kartofu qabın içərisinə əlavə edib, üzərinə 3 ədəd yumurta, 1 ədəd qırmızı biber, 1 ədəd quru soğan, 2 xörək qaşığı un, 1 çay qaşığı qara istiot, cəfəri əlavə edib qarışdırıram. Soba listinə yağlı kağız sərdikdən sonra yağlı kağızın üzərini azacıq yağlayıram. Hazırladığım qarışımı yağlı kağızın üzərinə əlavə edib soba listinin hər tərəfinə gələcək şəkildə yayıram. Soba listinin hər tərəfinə gələcək şəkildə yaydıqdan sonra qoyuram 250 dərəcəlik sobada bişməsi üçün. İçliyi üçün bizə lazımdır çəkilmiş ət. Əti qabın içərisinə əlavə edirəm. Üzərindən yağ töküb qoyuram qazın üzərinə bişməsi üçün. Əti yağda qovuruduqdan sonra üzərinə 2 ədəd doğradığım soğan əlavə edirəm. Ətin yağı az olduğu üçün ətin üzərinə təkrar yağ əlavə edirəm. 1 çay qaşığı duz, 1 çay qaşığı qara istiot əlavə edib qarışdırıram. İki ədəd doğradığım pomodoru ətin üzərindən əlavə edib qarışdırıram. Bir ədəd sarı bibəri, 1 ədəd qırmızı bibəri doğrayıb ətin üzərindən əlavə edirəm.
İçlik hazır olduqdan sonra üzərindən cəfəri əlavə edib qazın altını söndürürəm. Hazır olan içliyi başqa qaba əlavə edirəm ki, soğuması üçün. Kartoflar bişdi, sobadan çıxardıram. Bişən kartofları 8 hissəyə ayırıram. Daha sonra hazırladığım içlikdən üzərinə yerləşdirib rulet şəklində bükürəm. Hamısını eyni qayda ilə büküb soba listinə düzmüşəm. Üzərindən rəndədən keçirdiyim Holland pendirini əlavə edirəm. Holland pendirinin üzərindən cəfəri əlavə etdikdən sonra qoyuram sobaya bişməsi üçün. 250 dərəcəlik sobada bişirirəm. Yeməyimiz artıq hazırdır, bişib. Videomu bəyəndinizsə videolarımı like edib kanalıma abunə olmağı unutmayın. Allah'a emanet olun. Yeni videolarda görüşmək ümidi ilə.